Yeni bir şeydir bu Qaqafsko, yəni. Nəca biz sizə necə qoşula bilərik, qaqaş? Hə, Sizdə necə koronavirus edillər ki? Mə, hə? <yətik> ki? Mən yəqin belə koronavirusdır. Əgər gəlsən balanın yanına qalas da. Hamə samalar dostlar, əvvəlana bildirmək istəyirəm ki, mənim kanalımda söyüş falan olmayacaq. Onsuz da söyüş heç vaq olmayıbdı. Sadəcə olaraq bu son 2 dənə videoda bəzi yerlərdə söyüş çıxıb ağzından çünki səbrimi tükələb açdı. Bu xiyarda götüb düzəlməli montaj eləməyib. Demişəm düt qoy. Düdə elə qoyur ki, Allahım da olsun, çox təhlizsiz yerdə də yana. Ayıbdır da yana, çünki bizi uşaqlar izləyir, ailəli insanlar izləyir. Düzdür, arada bir bicialar izləyir. <laughs> Ona görə də çox uzatmadan Keçev Varavskoy tumlara, daha doğrusu çurbanlara. Yəni söyüş də olmasa özünüz başa düşəsiz ki, nə demək istəmişəm. Sadəcə olaraq Sizdən sadəcə xahişim odur ki, bu videoya like eləyəsiniz və kanalımıza abunə olmutmuyasız. Çünki hal-hazırda 821 min abunemiz var. Nə qalıb yani? 1 milyonluqda demək olar, düzdür? Bizim məbəsə çatmır Fəriz. Mən danışanda niyə əsəbləşirsən öz özünə? Xo <laughs> başım xarab olub isən üzr lüyəm dostlar. Hamınızı çox istəyirəm, sən öləsən. Çox maraqlıdır ki, Varavsku qurbanlar nə deməkdir də? Yəni bunu necə fikirləşmişlər? Ağlıba nə tərcəlib? Gəlin baş başalım. Bu boyda yaxşı qardaşlar dura-dura, hörmətli oğlanlar dura-dura. Hansı küləklər, saçlarını beləcənə itfas on yana o ağətlər var, bildiniz ansız. Onlar kimi uzadıb beləcənə düşürlər şəhərin canına, imkan da vermirlər Allahım da olsun, insanlar ailəsi ilə yəni rahat şəhərdə gəzə. Bilirəm ki, qeyrətli, özünü tanıyan oğlanlar ailəsi də çölə çıxanda azdan çoxdan fikirləşirlər ki, ay bilə, yenə gıcdan dalında qalacam da yana. Yəni məqsədimiz odur ki, bu biz balaları yəni göstərmək istəyirik ki, şəhəri sadəcə olaraq görəndə bilin ki, bu bicokdur yəni buna fikir vermək lazımdır. Elə ailəylə rahat çılağa gəz şəf elər. Yəni bunlar sərin kəmərindən aşağı yox, batinkavın da 6-dırlar. <laughs> Bildin necə? Bilirəm ki, bir çoxu məndən razı olacaq. Sadəcə olaraq xahiş edirəm. Siz də kommentlərdə bildirin ki, bu gıcbəsərlərə görə adam rahat şəhərdə ailəsini gəzə bilmir. Sadəcə onu bildirin, всё, bəs salam. Və çox uzatmadan keçək gədəllərin videosuna. Hazır eşənə şum saldırmasin. Siz uh. heç birinci get. O qutladı qardaş o bloqerdir. Başa düşdün o nə? Mən ona mənim fikrimi bildirdim. Mən videonu paylaşırım. Qaldı ki o, bəlkə o video paylaşıldı və o gələrəm Rusiyaya sad. Onu paylaşan da ağzına soxum, ola bilib bilmədim fikr bildirənin ağzına soxum. Qara bəbreçlisənmən, Klaus. Keçən videoda mən sənin haqqında nə demişəm? Sən niyə belə zloylaşıb səralı? İctıadsan baş, zənciri vaçıplar, ala, qaytarsansan. Keçən videoda mən nə dedim ki? Özüm dedim ki, bəlkə qaqaşın heç özü paylaşmayıb, kimsə paylaşıbdı. Sən artıq əksinə nəsə bir şey dedim, ha? Niyə üzü belə aparsancə? Yəni gözlə mənim maraqlılığım, bu nədir? Davamına baxaq görüm ara. Həqiqətən onlar bilir. Nəyi bilir? Qnid olduğunu. Mən o Black Mafia fikirdirəm. Peytoxsan, ha? və bura sonra mən bilet alarsan. Hələ o şalvarla da xis, vallahi bura mən kayıfdasan alasan xiyar. Alam fərqi var ki mən şalvar ala bilərəm özümə yoxsa mənə hədiyyə edirlər şalvar. Faktod ki gədirsən bura mən sənə bilet valıram da bir də nə şampan butulka saran. Görmüşsən də Erməni videosunda şampan butulka qazanmışdı. Toyğu oturmuşdu üstə. <hülüyor> İstəyirsənsə toyğu çıxartmışam olsun yer boşdur gələ bilərsə, yəni problem deyil. Onda da qalsan, məsəl haqqında bir seçim demə. Demişəm Fartman haqqında artıq bir şey. Demişəm bəça. Deməmişəm axı, düz demirəm. Hə. Amma sən deməyə layiqsən yana. Yəni. Amma belə öz aramızda arxaya qoyub sənə Dolyanovska azad vəla, onlardan olmaq istəsən, gəl. <laughs> Bu boyda yaxşı qardaşlar dura-dura. Hə, sən kimsən ət tülək? Əslində hə, hə, Allah qə düşüyüsən sənin. Belə birsən çölə yerindən duran elə olur axı. Hə? Onda bizə gəl. <laughs> Belə. Ha, gəlp çox pis vəziyyətdəsizə sən. Ol. Sizə baxanda gülməyim gəlir sadəcə olaraq. Mən bilirəm ki, Azərbaycan xalqı da sizi Tarquvdu görəndə, a, əl çəkiniz zərafət Tarquvdu. Buna da ola. Hara görürsüz bilə, it pişiy kimi sən, itdən pişiydən çox sizə sən. <laughs> Allah. Flanel malı. Keçə növbəti video la bilə. Dəyməzə sən. Ol. Qara xoruz abilə. Nə isə, bilən. Mən bunlara fikir bildirmişdim axı. Yenə yığılışıb be 5 dənə pişik bir araya. 6 dənə çaşdım. Bar ələndəki böyük pişiklərdən də. Ya zərbatı qoyaxdı, xətirə nə zandırə dərə ağa. Prosta sənu bu yaşayışdır. Qarovuzda böyük balıq kimdir? Bu qaqaçdır, qara paltarıdır. Videonun baş sponsoru Marti şəbəkəsinə aid olan retrokazino.comdur dostlar. Nə görə Retro Casino? Gəlin sizə başa salım. Deməli dostlar, yeni bir kazino ortalığına çıxanda yadınızda saxlayın ki, yeni istifadəçiləri böyük bir şanslar verir ki, insanları cəlb elə. Düzdür? Ona görə dostlar, aşağıda link qoyacam. Keçin Retro Casino-ya, böyük şanslardan istifadə eləyin və böyük miqdarda pullar qazanın. Bildirmək istəyirəm ki, burada ümidlə canlı qazino olsun, futbol oyunu olsun, bütün slotların hamısı lisenziyalıdır. Plus da ki, böyük bir şans sizə verəcək ki, Pul qazanıb ətrafınıza danışasınız ki, həqiqətən mən də məndə Retro Kazinodan bu böyük pul qazandım. Martin şəbəkəsi həqiqətən də dostu qazandırır. Kim də ətraflı məlumat almaq istəyirsə, aşağıda 2 dənə nömrə olacaq. Bu nömrələrlə əlaqə saxlayıb əlavə məlumat ala bilər. Bildirmək istəyirəm ki, hər gün saat 10-da pul yağış olur. Retro Kazinoda, Martin Kazinoda, Sample-da hamısı eyni şəbəkəyə aiddir, yəni. İndi bilirəm ki, bir çoxunuzda sual yarar ki, yaxşı Zevs reklam edirsə, özün nə qədər qazanmışam bu saytlardan? Vallah dostlar, mən 3-4 min manat hərəsindən çıxardıram günə. Və onu bildirmək istəyirəm ki, Telegram səhifəm olacaq. Zevs MMA Telegram səhifəmdə tez-tez faydaşızdan çıxarışlar. Növbəti stansiya şəklində gördüyüm kimi oriq gözləmə bu nə faydalar. Orik mələzət eləyirsən. Kim də deyirsən, sən temadısan. Şahban oxşur. Yox, <laughs> yəqin <laughs> sən atemadısan. Yox, bu videoda heç bir şey yox, sadəcə olaraq oriq yığıb ətrafına pişikləri hə? <laughs> video çəkib yolladım. <yana. gülüyor> Belə də bir şey yoxdur. Bunadır belə sən ol. Talpa bişiy görəm. Bu nə daxilisi var, qoca? Uşaqlar da məktəbdən evə gəlir. Yəni <laughs> burda məsələ əşsalası sən ol. Prosta tema nədi gəlin savaş salım. Bu pişiklərin arasından bir dənə pişik, əlində telefon olan pişiklərdən də yəni. Sadəcə ola məktəb uşaqlarını çəkib belə paylaşmışam vallaha belə. Allah qəbezmişəm məsələn. Mən bilirəm ki, yəni bulardan siz də bezibsiz. Çatmır məən sənə. Bu nədir ya? Sənə gəlmişi az adamlıqda. Az adamsınız. 7-8 nəfər varsuz? Az adam da o 7-8 nəfər. Cüzümdən sayılma, maraqlı gəlir. Gözləyirik səni. Az adam bu xaldır. Rambo sanırsan? Bu nədir be bu? Buna anormal videodur səncə? Bunaca ola bilmə. Bu sur söhbətdir yoxsa Mərtəpə iləşıblar? O sur söhbətdir ola. Kayfdas. Elə qarda duxlusuzsa gəlin Moskvaya gəlin, bala, gedin başqa ölkəyə də. Azərbaycanlılar harda ki sıxışdıra bilirlər? Düzdür, sıxışdırmaq mümkün deyil. Və, sadəcə ora elə bir şey desələr yığılışın az adamsızdır. Sə 7-8 nəfər gəlin həll eləyin də. Bir-birinizinə qırırsız ala. Məhz elə sizinkisiz nə yoxdur? Məzahir oğlu məni sözləyib, cəman dağıdın. Kayfdas sanasınız. Ne diyorsun? ne kardeşim? ne Sağ ol bak kimidir? Mənim Zamin Ortalık'tan kardeşim. Nereden? Zamin <laughs> <Ortalık gülüyor> deri geldim. ortalığın konumuz adı var. canım orada. <laughs> sen bir sene şey, he. Ortalık yoksa ne soracağım? Sen bilmezsen O düzdür də, de, sən bilməzsən də. Məzəllər ancaq bu bilir ki, ortalığa tərəfdir. Ona görə də ortalığa çağıranda bilmirsən hara gedəsən. Nə məla, ortalıq nə də yəchoxla. Həqiq lokasiyada şeydə Boltun zəng proqramı da var, yəni ortalıq yerə. Ora taksi vuraq gələk ora. Ortalıq özdə. Allah başımın malı, yenə burdadı ki, hala. Öncüz <laughs> Vaşma keçmədən qabaq, onu bildirmə, vaşma deyirəm öz də. Vaşma mağlaşa keçmədən qabaq, onu bildirməşdirəm ki, dostlar, buuşaq yanı Hollywood qələt elir. Elə hissələr qoşur ki, keçin var bir dəfə video qabağıma çıxmışdı. Deyir, sutkada aidim, bağırsağımı kəsdim, keçirtdim polisin boynunda boğdum, nə elədim? Çox maraqlı hekayələr var həqiqətində. Baxaq görək bugünkü multfilmimiz nə ilə ibarətdir. Deməli, qapı döyür. Başladıq. Hə, qapı döyülür də mənə. Çindir nə səsi çıxıq bu da qasp bu ya çox maraqlı danışırsan. Deyən ha açıram. Ola o şey yoxdur, qapının şeyi, psixoloq bağlandı. O mə açan yerə getdim. Burda əhvalam deyib də bir 7 nəfərin içində. Qışlar üçün manş açma itlərdir. Sən deyirsən. İtlər də danışa bilir, ağa. Nə itildi ki o? Görürük ki, orada Pitbulldur. Hə, belə şeylər olanda belə tema var hər tərəfdən evin harda yan çıxışı var, pəncərəsad o tərəfdən dayanırlar həmişə. Birinə pəncərədən qaçaram ya kırıqla çıxaram. Nəndir oşu asmışam da. O qapı açılar mənim sinəmdən bir dənə təpi. Bu üç təpi vura bir. Necə vur? Tullandı belə də. Axaram əsənə, əsənə hekayələr. Bu əməkdaşlar. Ha, əməkdaşları bu deyir ya. Və prosta Belə deyəcəm pis çıxacaq, elə deyəcəm pis çıxacaq da yəni. Birincisi məndə tanışlarım, qohumlarım var ki, polis işlərdilərdi yəni. Buradan da salam olsun həqiqətən olaraq. Bax maraq ki, məndə də nə isə başıma iş gəlibdi. Özünüz görüb siz proqvetçi bişə şey bildirməmişəm. Çünki yeri yoxdur. Hər şeyin yəni hər bir peşənin yəni yaxşısı da var, pis də var. Necə ki bu YouTube-dadır da yəni. O deməkdir ki, mən elə yaxşıyam, hamı pisdir. Nəsizə başımda? Qısqanclıqdan onu bildirmək istəyirəm ki, yəni, yeri yoxdur həqiqətən belə danışmağa. Necəcə baş salım? Birincisi başıma iş gələcək bu bir. Yəni Yəqin ki, yenə strokda zaddadır bu. Bucaq olunddan sonra bunu ürəyilib belə ciddi danışırəm, mən çatmır. Onun ittihaz zaddları nə də var. Yəni belə də çəkəsəm deyəcəklər ki, işvənənizi atsən, başı torbasını tikməsin. Allahın dostu dostlar, elə bir fikrimzadım yox. Sadcə olaraq bu onsa canlı yayımda bunu paylaşıb canlıdır yəni bu. Bütün görübdi yəni. Polisdən də görüblər. Həmmisi görübdi ki, bu uşaq belə danışır. Sadcə olaraq uş üstündən keçəndən sonra mən indi qabağıma çıxıb baxıram. Mən elə bir şeylərdən öz aram yoxdur ha. Açığı dem yəni. Yəni şey protivam. Sukalardan, işvələndən zəhləm gəlir. Yəni bunlar özləri is hmm. baxan gəlirlər, birdən atışma düşür. Prosta buna da fikir verməyin, bu hekayə sadəcədir. Bu ancaq mütfirmi danışır. Yəni narahat olmayın, yəni sizin haqqınızda heç bir şey demir, mənim fikrimcə. Üstümdən koridordan sağ, üstümdən çıxırlar bura başımın üst tərəfindən. Belə geyinirlər oturaq. Xalsaz atsana onu. Qatdalıb durumsan sən? <laughs> başdırlar döyməyəcək. Vid üçün. Sən döyüləsə adamsan, sən. Şufanerimiz şey, adamı dağıtdılar, güya silah axtarır. Vid üçün? Bilirlər ya yerini. Sraz qaliblay, bay bay kravatı. Aha. Olsan silaha nə ehtiyac var? Özün silah kimi oğlansan, sən, sən öl. Promoyblin. Ay <laughs> Allah, net 4 dənə Makarov çıxdı. 4 dənə Makaron çıxdı, yoxsa Makarobaş. <laughs> 4 dənə ala. Keyfdirsən əsərəl. E, Kontrastrak oynurdu öz evdə. Köhnə idi, idi köhnə idi. Ha, idi ki, iPhone'dur. Təzəsi idi. Tam Tez şey, təşəbbüsləri idi. 2 karobkada gülə 900 mm-lik. Ta silahın seriyasını da gələcəyə aparaqsa. Silahını. Şeylə, telefonları ilə seçicilər belə. Bunlar çəkməydilər şeyə görə də, yəni operatoriv növündə sübut üçün də, yəni ki, bunlar Buradan bütün polislərə səsdirəm, yəni daha doğrusu bunun də evinə gələn polislərə. Bu həqiqin söhbətdir, yəni mən çatmır. Deyirəm ki, bu kinodur, yoxsa multfilmdir yəni. Dər bu nə dəyməz, bu 100% polis Allah gəbilən qapısını deyib sadəcə deyib, "Kiçik gəbərə, öldün, heç başqa heç nə." Ya kirici bir çəri bir üçün şkafı dağıdıb. Polis vidinə necələrsə? Amma bu haldadır ya Allah. Xeyrəb. Sənə marağsan çox pis vəziyyətdir. Amma halaldır Sənül. Yəni qəşəng hekayələrim var. Həqiqətən də mən malışın videolarını görəndə kayfıram Sənül. Baxıram yəni kinodur da, dastan da. Valla yəni burdan səslənirəm ki, yəni buna dəymir valla. Çünki Azərbaycan da hekayələr azalacaq. Yeni heçə kitab yazmaq olardı sən Sənül. Temadır Sənül. Dışarıdan səslər gəlir idi. Balkona çıxdığınızda kavgadan çocuklar bizdik. Bəlkə qazanamadıq amma ən azından balkonda deyildik. Bizə yapışır kimi yaşamaya, sizi bizi izləməyə davam. Maşın yarmaq istəyirsiz? Zəhər də, səni. Bağçaları gördünlər də? Bax ki balkondan baxır dedi, ha, yoğu dörd gözə aparmayım. Onlar vizlik. Bəlkə qazanamadıq, amma bildin necə şans verdi elə bir. Yaxın yayası çəkib. Ay hə, anam, bizanı zərafət qoyaq qarağa pis vəziyyətdəyik. Növbəti video. Oh, wow. Gəldi də bu yenə sənə. Oğlan böyük simpatiyan var, ha. Nə məla. Sən çox pis vəziyyətdəsən. <laughs> Həqiqətən deyirəm, sərar. Çox pisə. Bunun adı nədir? Şeqqulu, nə idi? Seko. Seko, Seko la, yox bir. Ay nə olur, peşimdən qoşa emli. Növbəti video. Biz qağalarla ancaq mehribancılıqda. Bu qaqa nə deməkdir? Mən başa düşmürəm də yana. Qaqa yaxşı edir, sənə mən belə baxıram yana. UFC-də döyüşən Qaqafskiy. <laughs> Xilas, əzarafatı hə? e, bir dəqiqə. Mən bilsinə çatmır. Yəni Billiv Varovskoy, sonra yazırlar elə Kometa Mentafskoy, nə bilim. Sonra indi yeni, yeni bir şeydir bu Qaqafskiy, yəni. Nə deməkdir Qaqaq? Nə Qaq, biz sizə necə qoşula bilərik, Qaqaş? Yox, yəqin bu siz məxsus onsuz. <laughs> Yaqınsa necə? Sizdə necə karolavat edirlər ki? Mən yaxın belə karolavat edəsə gəlsəm balanın yanına qalasdı. Belə və belə verirsən bizə. <laughs> Onlar da baxıb yeri. Ya sən bizə layiq deyirsən, ə? səndən qaqa çıxmaz tip. Nə bu, bu nədir bu? Mən mən həqiqət sizin rəhbəriniz adınız var. <laughs> Onlara səslərəm. Yəni necə şey edim? Bəcə sivi göndərəm, <laughs> nə göndərəm yəni? Sonra məndə də yəni pul var, qəyiş də ola bilərəm, makasin şal var. Ha? Vaslan, verə də bilərəm məndə. Nə, nə mənimə çatdı belə sən o? Bu aləmində əziyyətlər. Azadlığın əbədi olsun. Oy, bil yığışla. Amma bunlar 100% məni təkrib döyər. Səni azad etdim, bu təbrik eləyirik. Sözündən atdım. Sağ ol, sağ. Fəxr edərizisən. Allahımızın can sağ olsun. Bilməmi nə deyim, Allah, çox pis vəziyyətdir. <laughs> növbəti video o yubullar buna da. Baya. Nə nə geşə qatar yoludur bura. Ha adamlar burda var, onu heç görmürsən. Buna indi oresque effekt. Source-əm olmaz da mənim kanalımda bilirsən. Sizi görüm tok qıdırsın. <laughs> Nədir va? Və bu günün bu qədər dostlar. Bilirəm ki çoxu deyəcək ki, nəticə qutardı. Ola video 10 dəqiqə çəkdi ki. Amma dostlar qurtarmadı, yərarə yeni başlayır. İ e butonunda video var, mənim də kadrlarım var. Sür söhbətlər gedir bu dəqiqə qırğındır. Keçin baxı peşloqası sənöl. Dağdan.